20-23 avqust tarixlərində Prezidentin xüsusi tapşırıqlar üzrə nümayəndəsi Elçin Əmirbəyov, Tayland Krallığı, Laos Xalq Demokratik Respublikası və Vyetnam Sosialist Respublikasına işgüzar səfər edib. Səfər çərçivəsində Elçin Əmirbəyov, Vyetnamın vice-prezidenti Vo Tian Suan, Laosun başnaziri müavini, xarici işlər naziri Salim Saykunmasit, Tayland Milli Asambliyasının sədri Van Muhammad Nurmata və digər rəsmilərlə görüşlər keçirib. Görüşlər zamanı ölkələrimiz arasında iki tərəfli əlaqələrin hazırki durumu, o cümlədən siyasi, iqtisadi, humanitar və digər sahələrdə, həmçinin ASEAN kontekstində əməkdaşlığın genişləndirilməsi və inkişafı perspektivləri ətrafında müzakirələr aparılıb. Vyetnamda keçirilən görüşlərdə Elçin Əmirbəyov, Vyetnam lideri Ho Chi Minh'in 1959-cu ildə Bakıya səfəri və Ulu Öndər Heydər Əliyevin 1983-cü ildə Vyetnama tarixi səfəri ilə xalqlarımız arasında dostluq münasibətlərinin əsası qoyulduğunu qeyd edərək, ölkələrimiz arasında energetika, ticarət, təhsil və mədəniyyət kimi sahələrdə əməkdaşlığın inkişafı üçün hazırda əlverişli imkanların mövcud olduğunu qeyd edib. Qarşı tərəf Azərbaycanla möhkəm ənənələrə və qarşılıqlı dəstəyə əsaslanan Azərbaycan-Vyetnam dostluq münasibətlərinə vacib əhəmiyyət verdiyini bildirib. Laosda keçirilən danışıqlarda Elçin Əmirbəyov 2025-ci ildə ikitərəfli diplomatik əlaqələrin qurulmasının 30 illiyinin qeyd olunacağını vurğulayıb. Eyni zamanda Sovet dövründə Azərbaycanda təhsil almış çoxsaylı laoslulardan ibarət Dostluq Assosiasiyasının yaradılması ilə bağlı Laos hökuməti tərəfindən həyata keçirilmiş təşəbbüsü alqışlayıb. O, Azərbaycan tərəfinin Laos ilə müxtəlif sahələrə səmərəli əməkdaşlığının inkişafında maraqlı olduğunu bildirib. Taylandda keçirilmiş görüşdə ölkə parlamentinin sədri iki tərəfli münasibətlərin inkişafında parlamentlərarası əməkdaşlığın əhəmiyyətini vurğulayıb. Yaxın zamanlarda ölkəmizdə keçiriləcək parlament seçkilərindən sonra da Milli Məclislə səmərəli əlaqələri davam etdirmək əzmində olduğunu bildirib. Keçirilmiş görüşlərdə Elçin Əmirbəyov post-münaqişə mərhələsində bölgədə cərəyan edən proseslər və Ermənistanla davam etdirilən sülh prosesində mövcud vəziyyət və perspektivlər, işğaldan azad edilmiş torpaqlarda bərpa və quruculuq işləri, habelə minaların təmizlənməsi prosesi, ASEAN regional mina təmizləmə mərkəzinin dəvəti ilə ANAMA-nın nümayəndə heyətinin bu günlərdə bölgəyə, o cümlədən Tayland, Laos, Kamboca və Vyetnama həyata keçirilən işçi səfərləri haqqında qarşı tərəfə ətraflı məlumat verib. Görüşlərdə həmçinin cari ildə ölkəmizin ev sahibliyi etdiyi COP29-un əhəmiyyəti vurğulanıb və bu sahədə ölkələrimiz arasında səmərəli əməkdaşlıq üçün əlverişli imkan yaratdığı vurğulanıb.